İnteresant deyil. Çünki ancaq onlar öz adamlarını qəbul edirlər, yəni bizi qəbul edəməzlər. Min cür həngamədən çıxmaq lazımdır. Müxtəlif yerlərə müraciət etmək lazımdır. Yəni sadəliyə yoxdur, bu qədər. Hər kəs öz keyfindədir. Yəni cəmaatı düşünən yoxdur, heç kəs. Yəni mümkün deyil. Ya o yana ya prezident aparatına düşərsən, heç mümkün deyil. Ya yazırsan məktub, vəbşi qeyb düşmür. Atırlar o yana, vermirlər. Bir vaxtı bizim rayonun deputatı mənə lazım idi. Mənim bir dərdim var idi, ona demək istəyirdim. Mən nə qədər elədim, tapa bilmədim ki, o harda eləşir, deyilir, bunu tapa bilmədim. Mən bunu sizə deyə bilərəm. Yəni, baxır, burada hansı rank gedir, söhbət məmurlardan gedir, hansı dərəcədə səhvəli məmurlardan gedir. Amma deyək ki, müəyyən rayon icra hakimiyyəti səviyyəsində qəbul edə bilər. Amma nə dərəcədə problemlər həll olur, o problem baxımdadır. Qəbul edə bilər, deyə bilər, amma problemlərin həlli, onun icrası vəziyyətində problemlər meydana çıxır. Asan bir şey deyil. Baxır, hansı məmurun, o da var. Eləsi var, asan da olur, tanış-tunuşluqdan girə bilirsən, eləsi də var ki, çətin olur.